Ağdamın hər abidəsi, hər kəndi, hər küçəsi, hər məhəlləsi özünə məxsus idi. Elə yerlər vardı ki, onlar rayonun rəmzinə, simvoluna çevrilmişdi. Ağdamlılar o simvolları bugün də həm qürur, həm də acı təəssüflə xatırlayırlar. Mənim uşaqlığım Ağdamda keçib. Uşaqlığımın ən gözəl xatirələri Ağdamdan bağlıdır. Yadımdadır bir dəfə Xəzər Universitetinin dəvəti ilə, deməli, Amerikada yaşayan bir dizayner gəlmişdi, onunla bir görüş keçirilirdi, Ağdamda oxuyub, o da mənim kimi. Deyir ki, Ağdamın bütün küçələri, darvazaların rəngi, evlərin quruluşu, hamısı mənim yadımdadır və mən Ağdam alınsa, Allah qoysa, necə var o yaddaşımdakı Ağdamı eləcə dirildə bilərəm. Və onun o rəsimləri filan var idi, Ağdam barədə, imarət barədə, imarətin yaxınlığında yaşayırdı. Orada da mən çox belə kövrəlmişdim. Ağdam barədə həmişə danışanda demişəm ki, Ağdam çox təzadlı bir şəhər idi. Ağdam elə bil ki, həm Azərbaycanın bir mədəniyyət mərkəzi idi, həm də orada iqtisadi inkişaf, ticarət. Ağdam bazarı məsələn qeyri-adi bir bazar idi. Orada hamı ora gələnlər təəccüblənirdilər ki, o vaxt Sovet ölkəsində əldə nə etmək mümkündürsə, Ağdam bazarından onu tapmaq mümkün idi. Ağdamda teatr fəaliyyət göstərirdi və teatrdakı, deməli, çox hamı baxırdı və diqqət mərkəzində idi, dolu olurdu tamaşalar. Bütün o xatirələri ilə, bütün insanları ilə Ağdam hər zaman ürəyimizdə, beynimizdədir və mən heç şübhəsiz ki, tez-tez deyirəm ki, əgər ora qayıtmaq imkanımız olmayacaqsa, heç həyatımızın mənası da olmaz. Seyidli kəndindən olan Hacı Mahmud ağanın təşəbbüsü və maliyyə dəstəyi, Kərbəlayı Səfixan Qarabağının memarlığı ilə 1870-ci ildə tikilən Qoşa Minarəli məscid də Ağdamın simvollarından biri idi. O məscid ki, işğal zamanı ermənilər onun da daşını daş üstündə qoyulublar. O məscid ki, 1992-ci il fevralın 25-dən 26-sına keçən gecə erməni silahlı dəstələrinin Xocalıda törətdikləri dəhşətli soyqırımı zamanı Xocalıların ümid pənah yerinə çevrilmişdi. Elə Xocalı soyqırımının ağırlığını da daha çox Ağdamlılar çəkdi. Xocalılara ilk sahib çıxan da məhz Ağdamlılar oldu. O vaxt bütün Ağdam ayaq üstə idi. Ağdam məscidinin qarşısını isə iynə assan yerə düşməzdi. Ən ağrı, ən faciəlisi, ən bəşəri bir faciə Xocalı faciəsi ilə biz birbaşa həmin vaxtları çox çətin olsa da yaşamışıq. Təkcə bir gecədə 365 Xocalı yaralısın Ağdam xəstəxanasına qəbul elədik. Çoxlu vəfat eləyənlər var idi. Rayonda dəfin komissiyası da yaradıldı və çox təəssüf ki, o ağır günlərdə mən o həmi də baş həkimliyi ilə yanaşı dəfin komissiyasına da rəhbər edim. Vəhşilər birbaşa başladılar xəstəxananı vurmağa. Xocalı alınandan sonraki gün 28-i axşamında. Tədbir gördülər. Vaqon xəstəxana yaratdılar. Eşalon gəldi. Ağdam dəmir yol stansiyasında hərbi vaqon dayandı. Orada xəstəxana rolunu, hospital rolunu oynadı. Məcbur olduq. Tək onu tibb bitkiləri, bütün o təcili yardım maşınları, həkimlərin öz xüsusi maşınlarına baxmayaraq, bütün əhali təzdən fikir verin, bir elə xəstəni Ağdam xəstəxanasından, çünki Xocalı alınmışdı, əsgərənlə Xankəndinin arası birləşmişdi, artıq onlar istədiyi kimi Ağdama təsir eləyə bilirdilər, atırdılar. Bunlar elə bilginən ki, bilirdilər. Başladılar o stansiyadakı qatarı vurmağa. Bir də bir dəstə xəstəni götürüb, aparıb, qoyub gəlirdik də hamımız, yenə deyirəm, əhali də. Bir də gedəndə nə qədər acınacaqlı olsa da deməliyəm. Getdi ki, vaqon qatar Ağdam dəmir yol stansında yoxdur. Çünki onlar da məcbur olublar da. Görürlər, artıq oranı vururlar. Təzdən o təhkinar dediyimiz yerə bir stansı vaqonu sürüb, aparıb saxlamışdılar o təhkinar stansında. Biz məcbur olub xəstələri, Xocalıları ora daşıyırdıq. Mən tam əminliklə deyirəm, Ağdam tibbçiləri böyük qəhrəmanlıq göstərdilər, fəqərkarlıq göstərdilər. Bunu indi də söhbətimiz düşəndə Xocalılar hamısı, əksəriyyəti bunu təsdiq edirlər.